Yasamal rayon icra hakimiyyətinin adamlardır, bax. Buna bax. Elə bil məndən şərhimi alırlar. Buna bax. Buna bax. Mənə deyir, günə 15 manat mənə ya pul verməlisən. O şeydə duran budur. Hə, kalastoklu. Bax, buna bax, jekin işçisi. Buna bax. Buna bax. 15 minlik maşın sürür. 45 minlikdə bir Hyundai sürür. Bakı şəhəri Yasamal rayonunda ticarətlə məşğul olan sahibkar rayonun məmurlarından şikayətçidir. Şikayətçinin sözlərinə görə Yasamalın mənzil istismar sahəsinin müdiri, Yasamal rayon icra hakimiyyətinin nümayəndəsi hər gün sahibkarın ticarətlə məşğul olduğu obyektə gələrək ondan pul tələb edirlər. 3 dənə işçi işdir, atasız uşaq işdir Laçın rayonundan. Ailəsini dolandırıb, məcburi köçkün. Sağ ol. Buna bax, bütün icran işçiləri, buna bax, nə tər sökürlər, buna bax. Mənlə şərih mal alıb, sənə mən gecə səhərə kimi yuxusuz qalıram, zülüm çəkirəm. 10 min manat borcum var mənim, buna bax, buna bax. Onun geyiminə, keçiminə bax, deputat geyimi belə dörə, buna bax. Əlinlə, qolunla, bunun açıqsına bax, zadına bax. Buna bax, nə tərdir, buna bax. Yasamal rayon icrasıdır, bax. Bu da JEK-in müdürüdür. Buna bax. 4 dənə, 2 dənə maşın sürür. Hyundai sanata, bax, buna bax bu. Görsən, asaqqal içi deyir, günə 15 manat ya mənə, buna bax. Buna bax, görsən, nə təri. Vəhşicəsinə buna bax. Millətə də saymırlar, qadın saymırlar, qız saymırlar. Buna bax. Allahsızlığın dərəcəsinə bax. Buna bax. Belə haqsızlıq olar. Belə Allahsızlıq olar. Milləti insan saymırlar. Belə şey olar. 10 nəfər lotudur. Buna bax, bu deyir pul yığan mənə. İndi keçən. Deyir pul yığan mənə. Nömrəsini də verib. Deyir günə 15 manat ya verəsən, ya da ki bu da sizə belə zülm eləyəcək. Allahsızlığın dərəcəsinə bax. Mənim günahım. Buna bax, buna bax. Buna bax. JEK-in müdürüdür, Akşinin oğlu. 4 kilometrdən bir arvad var süpürgəsi. 4 kilometrdən bir. JEK-də 500 işçinin adı gedir. 200 dənə işçi yoxdur. Bunun qalanının pulları hara gedir? 15 minlik maşını nə ilə sürürsən? 3 milyonluq villanı nə ilə tikibsən? Hökumətin pulunu dağıdırlar. Milləti hökumətin üstünə qaldırırlar. Belə haqsızlıq olar. Axı bu naziri nazirə görə mən lazımam ki, naziri məni kasıb küsübdən naziri nə işinə var? Gəlir, belənçi aşağı dərəcəli vəzifənin adamları, JEK müdürü, nə bilim ki, icrada nə işləyən, hərəsi bir dənə kolosok, bax buna bax, bu gəlin mənə günə deyir ki, mən bu ərazinin deyir pul yığanı mənəm, günə 15 manat verməlisən, deyir mən jeyn pulun yığıram deyir onların. Belə haqsızlıq olar, belə Allahsızlıq olar, ha. Buna bax, gör nə zülüm edirlər bizə. Mən nə ayıram, görsən bu qadına bax, gör ağ saçlı o qadına hörmət qoyan var. Buna bax, millətə zülüm verirlər, buna bax. Allahsızlığın dərəcəsi olar bu qədər də. Belə də haqsızlıq olar. Buna bax, görsən, belə insafsızlıq olar. Gör insan sayırlar, gör adam sayırlar. Allah and olsun, hökumətin bunlardan xəbəri yoxdur. Ha, milləti kasıb cəmaatı bu hökumətin üstünə niyə qaldırırsınız? Ay Allahsızlar. Ay nə istəyirsiniz? Qoy millət 5-10 manat. Buna bax, bu uşağa bax. Atası uşaqdır. 15 yaşı var. Məcburiyyət qarşısında gəlir işləyir. Bax, bu da mənim yanımda işləyir, bax. Gəlir işləyir ki, nə də anasını, bacılarını dolandırsın. Evin bir oğlu da 15 yaşı var işləyir. Bu arvada bax görsən, bu arvad əri də yoxdur, gəlir burada zülüm çəkir, nədir 5 manat jeyin üstə mal satsın. Buna bax, buna bax, telefonu da əlində 1000 manatlıq iPhone-u tutub ona göstəriş verir, buna görsən. Allahsızlığın dərəcəsi olar bu qədər də. Belə imansızlıq olar, bu xalqı niyə qaldırır bunlar bu hökumətin üstünə? Sabahları mən benzin töküb özümü yandıranda mən valideynimə kim cavab verəcək? Bunların haqsızlığının dərəcəsinə bax. Allahsız imansızlara bax. Gör milləti sayırlar, milləti qaldırırlar cəmaatın üstünə.
Milləti qaldırırlar hökumətin üstünə. Bax, beləncək haqsızlıqlar. İndi içərinin vəziyyətinə baxın, belə Allahsızlıq olar, belə imansızlıq olar. Buna bax. Belə Allahsızlıq, belə imansızlıq olar. İndi içərinin vəziyyətinə baxın, görün nə günə qoyublar, görün, görün. Allahın imanın olsun, Allahın imanın olsun, sənin dinin olsun, Allahsızlıq niyə eləyirsən, niyə Allahsızlıq eləyirsən, mən sənin ağarmışam, 5 manat halal pulumu qazanıram da, kiminsə gedib həyətindən oğurluq eləmirəm, kiminsə danasına daş atmıram, kiminsə inəyinə daş atmıram, buna bax, mallarla üst üstə, mənlə şərili mal alıb sana, mənlə gecə səhərə kimi yuxsuz qalıb sana. Mən xəstə ailə saxlayıram, xəstə ata saxlayıram. Mən Allahın imanın olsun da, insafın olsun da. Adamın bir insafı Allah olara. Mən kimə pisli eləmişəm, buna bax. Allahın insafı ol, Allahın olsun da. Ay, hara baxıram, bu nə insafsızlıqdır, buna bax. Gör nə günə, nə dər üst üstə mallar əzib dökürə. Nə imansızlıq da bunlar eləyir. Milləti buna bax. Milləti qaldırırlar hökumətin üstünə bu xırda dərəcəli bu vəzifə sahibləri. Belə haqsızlıq olar, belə insafsızlıq olar. JEK müdürü gəlib meyvələ, pomidor xiyarına JEK müdürün ondan sonra icra işçisi, aşağı vəzifəli icra işçiləri gəlib cəmaatdan gün 15 manata tas qor ki, gün 15 manat verməlisən. Ha, niyə verməliyəm də, görsən mən buna bax. Yığıb ona bax, görsəm, latokun malı malın üstünə yığıb, xaşla döndərib, buna bax. Allahınız insafınız olsun, diniz olsun.